Show business'te yolunu kəsənlər var ya yox? Bildiğim, mən əslində sualın cavabını bilirəm. İstəyirəm kamera önündə sən də cavablayasan. Var mı sənə pislik etmək istəyənlər, pislik edənlər daha doğrusu? Bəli, çoxdur. Səbəbini mən söyləyim. Niyə səbəbi çoxdur? Çünki mən həmişə açığam. Deyir, mən bütün oyunları açıq kartla oynayıram. Açığam, olduğum kimiyəm, fikrimi dərhal deyirəm. Kiməsə yaltaqlıq eləmirəm, hansısa restoran sahibi olsun, administrator olsun ya da oranı prodüser olsun, canım, cicim, belə şeylər yoxdur. Yəni bu təbiətcə biraz skromlu qızam, yəni sərt qızam. Ona görə xasiyyətlə əlaqəlidir. Amma doğrudan da bugünkü gündə bizdə Azərbaycanda deyilmək olar ki, monopoliyadır. Kim biraz qabağa gedir, o öz çevrəsini yığır. Yəni bu, bunun dostudur, qohumundur. Səsi yoxdur insanın. Bilirsən ki, bu müğənninin səsi yoxdur. La birinci dəli Canan olsun, o Mətanət xanımın gəlini. Nə səsi yoxdur, nə görünüşü o deyil. Boşandı, üç dənə uşaqdı qoy, gəldi müğənni oldu. Deyirəm, sənin səsin var, olsun da oxumaq istədim, oxudum. Oxumaq istədim, oxudum deyənlər bugünkü gündə o qədərdir ki, 30-50 manat verib onları çağırır. Niyə Lunaya 500 manat, 1000 manat kimin verib çağırsın ki? Və yaxud oxuyana. Sənəti olan insan pulsuz gedib hansısa restoranda oxuyar mı? Xeyr. Sənəti olan insan pulsuz gedib hansısa müğənninə işləyər mi? Xeyr. Deyir, qanararım. Çünki öz işinə əmindir. Əslində sərt açıqlama etdim Canan haqqında. Mən də öz işimə əmin olduğum üçün. Münasibətin var mı Canan ilə? Münasibətim var, dostluq da eləmişik. Amma eləmişik. Bəli, o insan heç dostluğa layiq bir insan deyil. O insan yanında nəsə göstərirsən, deyirsən ki, mən bunu eləmək istəyirəm də. Səndən qabaq o işi götürür, o ideyanı götürür, atır ki, rejissora, şey nədə adı, səs studiyaya mənə bu mahnını yığ da. Deyirəm, sən ləzgicə bilirsən. Məsələn ki, başımıza gəldi, ondan sonra aramız dəyir. Deyirəm, sən ləzgi, mən öyrənəcəm. Öyrənməklə deyir, bir dənə ləzgi mahnısı oxumaqla səni kimlərsə toya çağırmayacaq. Bu insan bizdən kimdə nə görür, onu istəyir. Bilmir insan ki, necə formalaşsın, nəsə eləsin, qabağa getmək istəyir. Yəni, anlayıram, hər insan qabağa getmək istəyir. Amma nə yolla olur olsun, yox. İnsan özünə bir hörmət eləməlidir, əzizləsin. Çünki sən yol qoymuşsan və o yolla gedirsən. Millət də sənə baxır. O yolla elə get ki, o yolun sonunda heç olmaz sənə hörmət qoysun. Mən belə başa düşdüm, Luna, Canana hansısa bir ideyanı uğurlayıb. Bəli, 2-3 dəfə olub. İradı necə bildirdin buna? Mənim Ay Gözəl qız mahnım, o ləzgi mahnısıdır, Perizada. Mənim köməkçim perevod eləyib. Dedi, Luna bu mahnı, biz oturmuşuz restoranda, bu mahnını perevod eləmişəm. Tərcümə etmişəm. Tərcümə eləmişəm, sən oxu. Dedi, mənə yaxşı, göstərərsən, baxaram. Mən o tərəfə getdim, gəldim, köməkçim deyib, bilirsən nə var, deyirəm, nə olub? Sən o yana gedən kimi dedi ki, ona vermə Lunaya, biz ikimiz oxuyaq. Amma qalbı ki, mənlə... Sənlə dostluq elə münasibəti var. Mənlə dostluq elə süfrədə oturmuşsan sən. Mən sənlə necə yol gedə bilərəm? Bu insanları mən silə-silə gəldiyim üçün ələyimdə görəm ki, bir səndən başqa heç kim qalmadı. Luna, elə Cananadan söz düşmüşkən, biz əslində siz gələnə qədər, qonaqlarımız gələnə qədər mövzunu müzakirə etdik. Ailə problemlərini Mətanət xanımla, Kərimlə, keçmiş həyat yoldaşı ilə. Bu barədə olubmu, məsələn, Canan ilə söhbət eləyəsiniz? Nə fikirləşirsən bu barədə? Canan Apastayanla yanı, mən yalanı sən bilirsən ki, xasiyyət 4 ildir tanıyırsan, nəyəsə görə efir xatirə həyatı bu, yalan danışmıyor. Ona görə düşmənlərim çox deyir. Yalan danışmıram, çünki öz dilim öz başıma bəla olub. Tez-tez zəng edir, maraqlanır. Bir ana kimi mən onun uşaqlarını sevmirəm deyəsən, yəni görməmişəm də bu insan maraqlanır. Amma bir dost kimi, yararlı insan deyil, amma bir ana kimi uşaqlarına maraqlanır, tez-tez nəyi istəyirsə, məxşin olur ki, biz gecə məsələn restorandan çıxmışıq, onun uşağı üçün şeşu alıb, gözləmişim, gedib verib gəlib axşam. Amma həddindən artıq çox maraqlanır, çünki bilsin necə, o ailədir də, uşaq qurulub, o ayrılmışsa. Çox müdaxilə edir o ailə. Ora çox müdaxilə edir, zəng gelir, Kərimə zəng gelir. Mətanət xanıma zəng gəlir, cavab vermir. Yanımda ol ki, dəfələrlə keçə bilmir, gündüz bilmir. Axı, o ailədir, olmaz. İnsanda, insan özünə hörmət eləməlidir, olmaz. Başa düşürsünüz mü? Ya onu götürməliydin uşaqları, uşaq qoydunsa, vaxtları var, saatları var, hər şeyini qarışmaq, rugulovka verəndə, bu insan uşaqları bu idarə eləndə, o ailə uşaq onları idarə elə bilməyəcək. Başa düşürsünüz mü? Uşaqlar,
birindən qorxmalıdır, çəkinməlidir ki, məsəl ki, mənim də qız uşağım var da. Allah saxlasın. Təşəkkür edirəm. Yəni, babası gildə qalmışdı, nənəsi babası baxdı 4-cü sinifə kimi. Mən uşaq gücünən vərdiş elədim. Çünki onlar xətrinə dəymirdi, qışqırmırdı, deyirdi ki, anası orada, atasız uşaqdır. Amma mən onu perivasipita, yəni tərbiyə edəndim. Tərbiyə elənə kimi mənim bir 3-4 ilim getdi, 5 ilim getdi ki, mən istədiyim kimi o yola qoymaq üçün. Ona görə müdaxilə etmək olmaz. Tərbiyə üsuludur. Bəli, hərisinin bir üsulu var da. Yəni insan var ki, dildən anlamır. Deyirsən, başa düşmür. Deyirsən, bir də başa düşmür. Bir yüngül var, bir də şapalaq vurursa yüngül var ya. İndi mənə baxan tamaşaçılar razı oldu. Deyir ki, qızını döyməyəndə dizini döyər. Yəni, gəl bu şiddət mövzusunu yığışdıraq, biz şiddətin əleyhinəyik, ölkə olaraq şiddətin əleyhinəyik.